Salam uşaqlar, başlayaq misalların bugünkü olan buraxılış imtahanının suallarının izahına. Hipotenuzu 25 olan katetlərdən biri 15 olan düz bucaqlı üç bucağın digər katetini tapmağımızı istəyir. Pifaqor teoremi ilə rahatça tapmaq mümkündür. Katetin biri 15, hipotenuz 25 isə digər kateti tapmaq üçün kök altında 25'in kvadratından 15'in kvadratına çıxmaq lazımdır. Bu da 625'ten 225 çıxmaq deməkdir. Kök altında 400 alınır ki, buradan da kök 20 çıxacaqdır. Veyahut da məşhur üç bucağa görə, yəni tez həll edib keçmək istəyən uşaqlar ola bilər. Bunun üçün məşhur üç bucağa görə 3, 4, 5. Bunu hər birimiz bilirik. Baxırıq ki, 5-in 5 mislidir, 3-ün 5 mislidir. Demək ki, 4-ün 5 misli də x-in yerində olacaq. Yəni, 4-ün 5 misli 20 olacaqdır. Sonra ikinci sual üslü tənliklərə aiddir. 3 üstündə x çıxı 3 bərabərdir. 3 üstündə 0-a 3-ləri atırıq. X çıxı 3 0-dırsa, demək ki, x-in özü 3-dür. A variantı doğru cavabdır. Digər sual ədədi silsiləyə aid sualdır. A3-ün düsturunu bilirik ki, A1 üstə gəl 2 D-dir. Bizdə A1 məlum deyil, D məlumdur 9. 2-ni 9-a vurdum 18. A3 də məlumdur 56. 18, 56-dan da 18-in çıxanda doğru cavab 38 qalacaqdır. B variantı doğru cavabdır. 4-cü sual ümumiyyətlə şifahi sualdır. 6-cı sinif məktəb dərsliyindən olan sualdır. Radius 5 isə, hətta 5-ci sinif deyərdim. 5-ci sinifdə də deyirlər deyəsən, səhv etmirəmsə. Radiusu 5 santimetr olan çevrənin diametrini tapın. Radius 5 santimetrdirsə, onda çevrənin diametri onun 2 qatıdır, yəni 10 santimetr A variantı olacaqdır. Digər bir məsələnin isə şəklini mən burada bu cür çəkmək istərdim. Daha böyük formada. 90 dərəcə və 90 dərəcə verilib. Bu bucaq 30 dərəcə verilib. AC tərəfi bu tərəf, yəni 16 santim verilib və BD tərəfi, yəni bu tərəfdə 6 santim verilərək X soruşulur, AD tərəfi soruşulur. O düz bucaqlı üç bucaq alındığına görə sol hissədə, sarı rənglə iştirəklədiyim hissədə 30, 60, 90 düz bucaqlı üç bucağın qaydasına əsasən 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısıdır. Yəni bu katet hipotenuzun 16'nın yarısıdır, 8 santimetrdir. Eyni zamanda digər tərəfdə olan düz bucaqlı üç bucağa fikir versəniz, katetləri 6 və 8'dir. Təbii ki, bayaq dediyim kimi 3, 4, 5 qanununa əsasən bu 4-ün digər tərəfdə 3-ün 2 qatıdır. Demək, x-in yerinə 5-in 2 qatı 10 olacaqdır. Ya belə tapırsınız, ya da bu üsul ağlına gəlməyən Pifaqor teoremi ilə rahatca 8-in kvadratı üstəgəl 6-nın kvadratı ilə alınacaqdır ki, 64 üstəgəl 36 bərabərdir 100, yəni onun kvadratı. Sonra gəldi digər suala, kompleks ədədlər mövzusuna aiddir. Ortaq məxrəc 2 plus i, mən olsam bu ifadəni ortaq məxrəcə gətirməzdim, irrasionallıqdan azad edərdim. Və yaxud da ortaq məxrəcə gətirə də bilərsiniz. Heç bir irrasionallıq deməyək də məxrəci qoşmasına vuraraq sadələşdirərdim, belə deyək. Və yaxud da ortaq məxrəcə gətirərək də həll edə bilərsiniz. Ortaq məxrəc 2 plus i vurulsun, 2 çıx i-dir. Sürət bizim birinci məxrəcimizin kəsrin məxrəci 2 plus i olduğuna görə sürətini 2 minus i-yə vurmalıyam. Bu da 2 minus i-nin kvadratı alınması deməkdir. Eyni qayda ilə ikinci kəsrin məxrəci 2 çıx i olduğuna görə 2 üstə gəl i-yə sürəti vururam. Bu da onun kvadratı alınır. Müxtəsər vurma düsturuna əsasən 4, 4i hasilin 2 misli, ikincinin kvadratı. Eyni zamanda sağ tərəfdə də 4,
4 i ve i'nin kvadratı alınır. Məxrəc de müxtəsər vurmaya göre 4 çıxılsın i kvadratıdır. Yuxarı silirəm, indi sadeləşdirib alınan cevabı yuxarıda qeyd edəcəm. 4 ile 4 i islah gedir. 4 ile 4'ün cəmi 8, i kvadratı ile i kvadratı da 2 i kvadratı eləyir. Sadəcə i kvadratı mənfi 1'dir. Yadda saxlayaq. Məxrəcdə də 4 sıx i kvadratı mənfi 1'dir. İndi bunu hesablayanda məxrəc mənfi-mənfinin yanında gəlirsə müsbət eləyir 5 olur. Sürət də 2-ni mənfi 1'ə vuranda mənfi 2, 8'dən 2 çıxanda isə 6 eləyir. 6'ını 2'ye 5'ə böləndə 1 tam onda 2, yəni Y variantı alınır. Y variantı doğru cavabdır. Digər sual, bu ifa bərabərsizliyin ən böyük tam həllini soruşur. Əgər bərabərsizliyi həll etməyi unudan olarsa, C variantları yerinə qoyub həllini tapa da bilər. Yəni, suala boş keçmədən də bir çıxış yolu tapmaq mümkündür. Amma sualın həll yolu bu cürdür. Məxrəci kəsri saxlayıram, ikini sol tərəfə keçirdirəm, ortaq məxrəc edirəm, 3x çıx 2 ortaq məxrəcdir. X üstə gəl 1 çıxılsın. 2-ni 3x çıx 2-yə vururam. Eləyir 3x 2-yə vuranda 6x, mənfi 2 mənfi 2-yə vuranda 4. Böyük bərabərdir 0-dan. Sürətdə mənfi 5x üstə gəl 5. Məxrəcdə isə 3x çıx 2. Böyük bərabərdir 0 alındı. Eyni qayda ilə yuxarıdan yazıram. Mənfi 5-i ortaq çıxartsaq. Mənfi 5-i ortaq çıxartsaq, x çıx 1, 3x çıx 2 böyük bərabərdir 0 alınar. İndi isə mənfi 5-ə bölürəm. Biz bilirik ki, bərabərsizliyi mənfi ədədə vurduqda və ya böldükdə işarə tərsinə dəyişir. Və bilirik ki, kəsr hasır şəklində olan bütün bərabərsizliklər intervallar üsulu ilə həll olunur. Onda bunun intervalını çəkirəm, sıfırlarını qeyd edirəm. Birinci kəsrin sıfırı 3-də 1-dir, digəri isə 3-də 2-dir. Təbii ki, 3-də 2 birinci qeyd olunur, sonra 1 qeyd olunacaqdır. 1-dən böyük ədəd götürəndə müsbət, mənfi, müsbət. Bizə mənfi aralıq lazımdır, lakin məxrəc sıfır ola bilməz. 1-i isə götürə bilərik. Ona görə də bizə bu bərabərsizliyin ən böyük həllini soruşur. Bir daxil olduğuna görə ən böyük tam həll elə birin özüdür. Sonra getdik digər suala. Hansı ədəd ən böyük ədəddir? Siz bunları kök altında 5-ci dərəcədən 7, 5-ci dərəcədən 6, 5-ci dərəcədən 5, 5-ci dərəcədən 9 və 5-ci dərəcədən 8 kimi də müqayisə edə bilərsiniz. Və biz bilirik ki, bu müqayisə zamanı dərəcələr eyni olduğuna görə hansı böyükdürsə o cavab daha böyükdür. Yəni, 5-ci dərəcədən 9 böyük olduğuna görə, 9 böyük olduğuna görə D variantı da böyük cavab alınacaqdır. Getdi 9-cu suala. Bu sualda da törəməni tapıb yerinə 2 qoymaqdır. X kvadratın törəməsi 2x-dir. Üstə gəldə 5-in törəməsi 0-dır. Sabitin törəməsi 0-dır. Deməli, f funksiyasının törəməsini 6x aldıq. X-in yerinə 2 qoya bilərik. Cavab da 12 alınacaqdır. 6 vur 2, 12. Digər bir sual. Bu sualda bizdən nə istəyir? Bizdən istəyir ki, tənlik verilib. Kvadrat tənliyin köklərinin cəmiyyətə görə mənfi 3, köklərinin hasili isə mənfi 1-ə bərabərdir. Bunu biz viyyətdən bilirik. Bizdən köklərin kvadratlar cəmini soruşur. Yəni x1 kvadrat üstə gəl x2 kvadratı soruşur. Köməkçi müxtəsər vurma düsturuna əsasən a kvadratı üstə gəl b kvadratı bərabərdir. A üstə gəl b-nin mötərizə kvadratı çıxılsın. 2AB. İndi köklər cəmi mənfi 3'dür. Kvadratı 9. Çıxılsın 2 vurulsun. Köklər hasili də mənfi 1'dir.
2'ni mənfi 1'e vuranda müsbət 2 eləyəcək. 9'la da müsbət 2, 11 cevabı, yəni C cevabı alınacaqdır. Digər bir sual da müxtəsər vurma düsturlarına əsasən həll olunan sualdır. A kvadratı çıx B kvadratı düsturuna görə A çıx B, A üstə gəl B alınır. Məxrəc də həmçinin A çıx B və A üstə gəl B alınacaqdır. İndi başlayaq hesablamağa. Çıxanda 30, vuranda 54 eləyir. Məxrəci də eyni zamanda. Çıxanda 9, vuranda isə 60 eləyir. İndi gəlin, baxaq ixtisara. 60 ilə 30-u ixtisar eləyirəm 30-a, 2 qalır. 9 ilə 54-ü 9-a ixtisar eləyirəm, 6 qalır. 6 2-yə tam bölünür və yekun cavab 3 alınır. Növbəti sual. Tam səthinin sahəsi 96. Sırası düsturu yazmaq lazımdır. Tam səthin sahə düsturu 6 a kvadratıdır. Və bunu bizə 96 verib. Onda bir üzün sahəsi 96'nı 6'ya böləndə 16 alınacaqdır. Bir üzdə kvadrat olduğuna görə sahəsi 16'dırsa bütün tərəfləri 4'dür. Bütün tilləri 4'dür. Bizdən oturacağın diaqonalını istəyir. Bak, diqqətli olun burada. Kubun diaqonalını yox, oturacağın diaqonalını istəyir. Oturacaq kvadrat olduğuna görə kvadratın diaqonalını istəyir. Və kvadratın diaqonal düsturunu bilən uşaq cavabın 4 kök 2 olduğunu qeyd edib, digər suala doğru irəlilədi. Bilməyən uşaq isə düz bucaqlı üç bucaq çəkir. 4 və 4-ə görə Pifaqor teoremi ilə kök altında 4'ün kvadratı üstə gəl 4'ün kvadratı yazaraq kök altında 32'ni tapır. 32 de 16 vur 4'tür. Yəni 4 kök 2'dir. Gedək digər suala. Çoxluq sualıdır. Birincisi mötərizənin içini həll etmək lazımdır. Yəni çoxluqları kəsişdirmək lazımdır. A və B çoxluğunun kəsişməsi onların ortaq elementlərindən, yəni 6, 8 və 9'dan təşkil olunmuş çoxluğa deyilir. C çoxluğundan buradakı elementləri atırıq. Baxın, yaxınlaşdırım hətta. Buradakı elementləri atırıq. Yəni 6'nı, 9'u atırıq. C'nin içində, sırf C'nin içində qalanlar 2, 3, 10, 12 və 7'dir. Yəni 5 dənə. Keçək digər suala. On dördüncü sualda bizə belə bir ifadə verib. 2 sinus 6x vur kosinus 6x. Biz bilirik ki, 2 sinus alfa vurulsun kosinus alfa, sinus 2 alfanın düsturudur. Yəni sinus 2 vur 6, 12x'ın açılışıdır bu. Bərabərdir kök 3 bölünsün 2'ye. Tənliklərin həllini bilirsinizsə əgər, onda məlumdur ki, sizə 12x bərabərdir. Mənfi 1 üstü k. Hansı bucaqda kök 3 bölü 2 alır? Təbii ki, 60 dərəcədə, yəni pi böl 3 üstə gəl pi k formasında yazılır. Sinuslu tənliklər bu formada yazılırdı. Və buradan x-i tapmaq üçün 12-yə bölmək lazımdır. Mənfi 1 üstü k, pi böl 3-ü 12-yə böləndə pi bölünsün 36 alınır. Üstə gəlinsin pi k bölünsün 12. Buradan pi 0 və pi böl 18 arasına düşən həllər istəyir. Pi böl 18, 180 böl 18, yəni 10'dur. Doğrudur mu? Əgər kimsə pi-lərlə hesablamaqda çalışırsa, çevirib hesablaya bilər. Misal üçün, k-nın yerinə başlayaq, qoyaq 0. K-nın yerinə 0 qoysaq, cavabımız olacaqdır pi böl 36, yəni 180-i 36-ya böləndə x-imiz alınır 5. 5, 0 və 10 arasına daxildir.
K'nın yerine 1 koyanda x'imiz alınacak. Menfi 5 üste gel. Pi böl 12 de 180 böl 12 15 edir axı. Bu da 10. So, bizim ifadəmiz zaten ondan büyük kıymet alabilmez. Onun için ben artık başka K'ları yoxlamıram. Demeli, neçə dənə kökü oldu? 2 dənə. Biri 5, biri 10. İndi gələk. Digər bir sual. Oxşarlıq mövzusuna aid olan sualdır. Baxın. AC tərəfi 15'dir. Digər tərəf, BC tərəfi. Bunu biraz yaxınlaşdırım. Bir dəqiqə. AC tərəfi 15'dir. Bu tərəfi ümumilikdə 18 veriblər. M'in tərəfini də 10 verib B'in tərəfini soruşur. Birincisi, oxşarlığı qurmaq üçün bucaqların bərabərliyini göstərmək lazımdır. Paralelliyə əsasən, bu bucaq ilə bu bucaq uyğun bucaqdır, yəni bərabərdir. Bu bucaqla bu bucaq uyğun bucaqdır, yəni bərabərdir. B bucağını isə rəngləyirəm. B bucağı həm BMN həmçinin də A, B, C üç bucağının bucağıdır. Yəni, biz üç bucağın bucaqlarının eyniliyini göstərdik. Avtomatik olaraq nisbət yaza bilərik. Alfanın qabağındakı X-ın böyük üç bucaqda alfanın qabağındakı 18-ə nisbəti bərabərdir. Rəngli bucaq, yəni B bucağının qabağındakı 10-un böyük üç bucaqda B bucağının qabağındakı 15-ə nisbətinə. Çarpaz vursaq, 15x 180, x isə 12 alınacaqdır. Digər bir suala keçək. Loqarifmaya aid sualdır, elə görünür. Aha, loqarifmaya aid bir sualdır. Bilirik ki, loqarifm 3 əsasdan, daha doğrusu 3 üstü 481 olduğuna görə, 3 əsasdan 81'in cevabı da 4'tür. Yəni, bu ifadənin cevabı 4'tür. İndi, logarifim 2, 4 əsasdan logarifim 2 əsasdan 2'nin kvadratını hesaplayaq. Şifahi hesaplaya bilən uşaqlar yenə deyirəm, 2'dən 4'ün cevabının 2 olduğunu bilir. Hesaplaya bilməyəndə isə heç bir problem yoxdur. Qaydadan istifadə edərək bu 2'ni gətiririk qarşıya. Alınır loqarifm 4 əsasdan 2. Loqarifm 2'dən 2 qalır ki, bu da 1 deməkdir. Ona görə yazmadım. Və indi bunu hesablamaq üçün də yenə qaydadan istifadə edirəm. 4 2'nin kvadratıdır. Aşağıdakı əsasdakı 4'ü parçaladım. Qüvvət kimi. İndi 2, qaydaya əsasən əsasın üstündəki gəlirsə qabağa 1 bölü ilə, yəni tərsi ilə gəlir. Olacaq 1 böl 2, loqarifm 2'dən 2. Loqarifm 2'dən 2 də dediyim kimi 1'dir. Deməli cavab 2 də 1 alınır. Digər bir sual. Funksiyanın qrafiki OX-dan yuxarıdadır. Sırası diqqət yetirir. OX oxundan yuxarı hissədə yalnız Y-in müsbətləri vardır. Demək bizdən Y-in müsbət cavab almasını istəyir. Müsbət cavab alması üçün baxan kimi bilinir ki, X-in yerinə 5 qoyanda ilk müsbət cavabını alacaqdır. Tam ədəd X-in yerinə 5 qoymaqdır. Digər bir sual. Hasil soruşur. Hər iki tərəfi kvadrata yüksəldək. Alınacaq sinusun kvadratı 2 sinus alfa kosinus alfa və kosinusun kvadratı. Təbii ki, sağ tərəfdə də kök 2-nin kvadratı 2. Əsas triqonometrik eyniliyə görə sinus kvadratı üstəgəl kosinus kvadratı 1-ə bərabərdir. 1 üstəgəl 2 sinus alfa kosinus alfa bərabərdir 2-yə. 2'dən birini çıxa bilərik. Rəqəmlərin eyni yerə keçirdək. İşarəni dəyişərək 1 alınır. Və sinus alfa tapmaq üçün 1'i 2'ye bölürük. 2'də 1, yəni 0,5 cavabını alacağıq. İndi gəldik
Helli talep olunan suallara. Paralelogram mevzusundan da bize burada şart verilip BM ile AB eynidir. MC ile AC, EC de eynidir. Biz biliriz ki paralelogramın karşı tarafları eynidir. Artık burayı çıx etsek mənim mənası kalmır. Karşı taraflar eynidir, bunlar da bununla eynidir. Demek ki, paralelogramın bir tarafı A, bir tarafı 2A'dır. Bu məlumdur. Ve bize deyir ki, perimetre 51'dir. Paralelogram da düz bıçaqlı kimi, her tarafı karşı-karşı olan taraflar 2-2 eyni olduğuna göre, A ile 2A'nın cəmini 2'ye vurarak onun perimetrini tapmaq mümkündür. Burada 3A'nı 2'ye vuranda 6A 51 edəcək. A ise 51'i 3'e 6'ya bölende 8 tam 10'da 5 edecek. Demeli bu yan tarafı biz 17 aldık aşağı tarafı. Bu tarafın da 15 olduğunu özü verir. İndi burada bir şeye dikkat yetirmeye lazımdır. Eğer bunu görmezseniz misal biraz biraz yok xeylak çetinleşer. Siz demeli görmelisiniz ki bu beraber yanlı 3 bıçaqdır. Qara ilə göstərirəm. Bu bıçaq ilə bu bıçaq da daxili çarpaz bıçaqdır. Və daxili çarpaz bıçaqlar eyni olur. Burada da eynisi beraber yanlı 3 bıçağa görə bıçaqlar eynidir. Və bu qara 3 qara bıçaqla qara bıçaq daxili çarpaz bıçaqlar olduğuna görə bu da eynidir. O zaman 2 alfa ile 2 beta'nın cəmi 180 olduğundan, axı paralelogramın bir tarafına bitişik bıçakların cəmi 180'dir. Onda alfa ile beta'nın cəmini 90 tapmış olacaq. İti bıçaklar 90'dırsa, demek tepedeki bıçak da 90'dır. Demek ortada alınan, mavi rengden çekirəm, ortada alınan bu 3 bıçak düz bıçaklı 3 bıçaktır. Ve bir kateti 15, hipotenuzu 17, diğer kateti bizden soruşur. Meşhur 3 bıçağa göre 8, 15, 17. Meşhur olduğunu hatırlamırsınızsa heç bir problem yoktur. Kök altında 17'nin kvadratı çıxılsın, 15'in kvadratıyla hesaplayabilirsiniz. 289 çıxılsın, 225. Çıxanda 64 kalır ve 64'dan 8 çıxır. Bu kadar. İndi keçək diğer suala. Növbəti sualımızda Əbu Bəkov mövzusuna aid olan sualdır. Heç bir şey kalmadı, yox. Əbu Bəkov mövzusuna aid olan sualdır. Burada bizə A, B, C ədədlərinin vuruqları verilmişdir. A ədədinin vuruqlarına baxsanız, 3'dən 6 dənədir, 3 üstü 6. 7'dən isə 3 dənədir, 7'nin kubu. B ədədinin vuruqlarına baxsanız, 3'dən 4 dənədir, 3 üstü 4. 4 dənədir, bəli. 7'dən isə 7 dənədir, 7 üstü 7. C ədədinin vuruqlarına baxsanız, 3'dən 5 dənədir, 7'dən 6 dənədir. İndi bizdən nə istəyir? Bizdən A və B-nin əkobunu. Əkob bilirik ki, sadə vuruqların hər birini vuraraq tapmaq olar. Böyük ədədi götürürdü, içində olmayanlara vururduq. Yəni nəticə itibarilə bütün vuruqlara vurmuş oluruq. İndi onda sürətdə bizim A və B-nin bütün vuruqları 3 üstü 6 və 7 üstü 7'dir. Çatışmayanları da vurduğumuza görə ən maksimalını götürmək lazımdır. B və C-nin əbobu. Əbobu isə ortaq olanlardır. B ilə C-yə fikir versəniz, ortaq olanlar 3 üstü 4 və 7 üstü 6'dır. İndi hesablaya bilərik. Böləndə üstlər çıxılır. 3 üstü 2, yəni 9 qalır. 7-lərin də üstləri çıxılır.